Salam, hər vaxtınız xeyr, gözəl Pozitivi izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Dünən ayın 31 mart, deməli, YouTube portal saytında bir hicablı xanım, səhv eləmirəmsə, Allah kömək olsun, Allah qapısını açsın, Yunis Səfərovun həyat yoldaşı. Varigah eləyirdi bu ağır cinayətlərin qarşısındakı həyat yoldaşını. Ömürlük prokuror oxuyub. 12 nəfər də aşağı sırok 19, 18, 20 il. Hə, izləyicilər, çox maraqlıdır. Bu, həmin o iddiamçı prokuror. Daşa divara oxuyur bu sıroku. Yoxsa ağaca patoloku oxuyur prokuror. Hələ hökum çıxarmayıb. Ta ki, inşallah Allah Taala Yunus Səfərova ömürlükdən uzaq eləsin. Hə, keçək əsas məsələyə. Xanlar Vəliyev, Elmar Vəliyevin qardaşı. Sən kim olmusan, indi hərbi prokurorsan. Mən səni gözəl tanıyıram. Sən tarixçi və qayıdıcıyam. Sən bilmirdin ki, sənin qardaşın Elmar Vəliyev Gəncənin icra başçısı olanda Gəncəyə qanıtdırır. Gəncəni ağlar qoyub, bilmirdim ki, gəlib güllə ilə təpəsinə vuracaqlar. Hərbi prokurorsa, hərbi prokurorluqdan qabaq, bəlkə indi bir çoxları bu cavan nəsil bilməz, mən sənin keçmişindən danışacağım. Kim olmuşsan sən? Xanlar Vəliyev. Gəl yadva salım. Sən o vaxt səhv eləmirəmsə, Eldar Həsənov var idi. Əslən Kəlbəcərdən. İndi həbsdədir, baş prokuror. Onun mavini idi prokuraturada. Və orada bir İsa Nəcəfov var idi. Əslən Naxçıvanlı. Doğrudan da yaxşı prokuror idi o. Niyə ona vəzifə vermədilər? Hə? Niyə? Çox işini bilən adam idi. Səhv eləmirəmsə, birinci zam prokuror idi. Yalan doğru Konstitusiya Məhkəməsində olmalıdır. Bəlkə səhv eləyərəm. Çünki sən, Xanlar Vəliyev, köhnələr bilir ki, daha ki, hüquq mühafizə orqanının köhnə prokuroru işçiləri bilir ki, sən o vaxt, o vaxtdan Eldar Həsənovla İsa Nəcəfovun arasını vurdun. Onları elədin qanlı düşmən. Sən Xanlar Vəliyev. Mən tarixə baxa, mən yalandan danışmaram. Sən ömrü boyu ara vurmaqla, ömrü boyu şərlə, böhtanla, bunlarla məşğul olmuşsan da, indi gəlib oldun hərbi prokuror. Sən tərtər hadisələrində bilmirdin ki, nə qədər Mədəd Quliyev, həmin o əli bura kimi yox, bax, bura kimi qana batan, o hara köhnə milli təhlükəsiz nazir, görünməyən şeydir, bunu necə gətirib qoydular. Mədəddi döyüldü o, o. Mədəd ancaq torba tikə bilər, Mədəd Quliyev ancaq güllə ilə adam vura bilər, milli qəhrəman adı ala bilər. Gətirib oldu dövlət milli təhlükəsiz nazir o vaxt. Həmin Gəncə hadisələrini yaradanlardan biri. Mədəd Quliyev, səsin səmirin çıxmır. Bir ara oğlum da, nə deyim, oğlumla Faiq Ağayevdə və yaxud Samir Bağrovda fərqi yoxdur. Mən nə demək istəyirəmi, sən bildin. Bir ara ailənin Lyubinçikiydi oğlum. Mən amma başqa cür deyərdim. Bir ara oğlun tranzit narkotik daşıyan idi. Bunu qoyduq bir yana. Həmin Gəncə hadisələrinin bahisinin elə bir səbəbi sənsən Mədəd Quliyev. Eləcə də tərtər hadisələrinin. Bugünkü gün Yunis Səfərova ömürlü iş oxuyurlar. Neynəməli idi bu? Neynəməli idi də? Səfərova Elmar Vəliyev
Qanıt dururdu da gəncəllərə. Abiklərini söktürürdü. Mən nə bilim, daş bıraxdırırdı yerə, ancaq bunun plitələri vurulmalı idi. Mən nə bilim, abilsofqalar bunun sexləri olmalı idi. Kimdən xoşu gəldi, nə oyun çıxardırdı, Gəncədə çıxardırdı. Nə oldu? Bir güllə aldı təpəsindən, dağcı bunu dəyilir, heç bilinmir. Yenə deyərim, Allah şəfa versin, mən elə şey heç kimi arz eləmərəm, yarı candı o. Bəs bu fikirləşmirdi ki, bu cəmaatı bu boyda evləri yıxıb, bu fikirləşmirdi ki, bu boyda insanları, kişiləri başpapaqsız qoyandı, bir gün təpəsinə güllə dəyəcək. Xanlar Vəliyev, qardaşındır. Yol göstərmirdin onu, bilmirdin ki, onun cinayətləri var. Çünki sən özün o vaxt, mən birini qoyub birinə keçməyim, İhsan Nəcəfov çox savadlı hüquqşünas olub. Mən gəldim onu kimi işini bilən və İhsan Nəcəfov kimi prokurorluq orqanında retq-retq işini bilən adam olub. Ağa ağ, qarıya qarıya deyib. İstəsinə, onun da prokuratura işlərindən təmiz olmur. Sizlərə baxanda İhsan Nəcəfov sizdən 2 pillə yuxarıdır. Eldar Həsənovdan qatı düşməni idi. Səhv eləmirəmsə, İhsan Nəcəfov bir kitab bıraxmışdı. O vaxt Rövşən Cavadovgilin, Allah qəni-qəni rəhmət eləsin, bizim milli qəhrəman Rövşən Cavadovun o hadisələrdə necə o hadisələri, Amon hadisələrini vertolyot vurulandan sonra rəhmətli Murad Babayev prokuror idi. Necə torba tikdi, Eldar Həsənov gəldi ordu baş prokuror. O kitabda, səhv eləmirəmsə, təqdimatında İhsan Nəcəfovun bir gözəl kitabı çıxmışdı. Həm ingiliscə, həm rusca, həm azərbaycanca. Xanlar Vəliyev, o kitabı oxu, öz haqqında biləcəksən sən kim olmuşsan. Birinci mavim İhsan Nəcəfov idi, səhv eləmirəmsə, ikinci mavin sən idin. Sənin səsin çıxmırdı. Əndi sən gəldin, olmuşsan neçə illərdir hərbi prokuror. Heç olmasa, bu hakim ki var, bu ağır cinayətlərdə, bu uğraş hakimlər. Mən gəldim, bəlkə yaxşı hakim, bir dənə, iki dənə olar. Azərbaycan üzrə yıxsan, bir 3 dənə yaxşı hakim olar. Qalanlar hamısı uğraşlar, binamuslar, şərəfsizlər, beqeyrət yığınaqdır. Əlbəttə, bir şey ki, Ramiz Dizayev Ali Məhkəmənin sədri məhkəmə strukturunu şey, elə bu nə deyirlər, rusların bir sözü var ya, karusel, Belkov karuseli də, sağa sola fırlanan olur, öyle mutfilm də olmalı, kino da olmalı. Qardaş, cəmaat gedir yasaman məhkəməsini udur. Cəmaat gedir apellyasiyanı udur. Gəlir Ali Məhkəmə deyir, düzdür, dala qayıdırlar. Çünki pul tələsidir də, bu bədbəx yazıq düz olan pul verir yasamalı məhkəməsinə, rayon məhkəməsinə. Bədbəx yazıq udmaq üçün, qüvvədə saxlamaq üçün apellyasiya verir. Apellyasiya gəlir təzdən, Ali Məhkəmə atır təzdən apellyasiya. Sual ortaya çıxır, həmin bu hakimləri. Bir də görürsən ki, yasamalın hakimi gəldi oldu apellyasiyanın hakimi, apellyasiyanın hakimləndə getdi oldu Ali Məhkəmənin hakimi. Bu imtihanlandır da, düzdür. Yaxşı, hakim hakimdir də. Deməli, bu hüququ qutarıb, yəni ki, hakimdir. Fərqi nədir? Ali Məhkəmənin hakimi və yaxud rayon məhkəməsinin hakimi. Belə çıxır yasamala, belə çıxır Sumqayıta, Gəncəyə, ağır cinayətlərə, Astaraya, Lerikə olan hakimlər savadsızdır da. Çox görmüşük. Rayonun məhkəməsi gətirib apellyasiya qoyurlar, onu ora qoyurlar. Bu nətər olur Ramiz Rzayev, hə? Bu necə olur da? Gəlir işlər Ali Məhkəməyə, Ali Məhkəmədə pulu alırsan, göndərirsən yenə bir quruq. Məhkəmə sistemini bu günə salan Ramiz Rzayev sənsən. Və bugünkü gün həmin, səhv eləmirəmsə, Yunis Səfərova, ömürlük oxuyan var ya, ömürlük, o prokuror. O fikirləşmir ki, zaman gələcək, vaxt gələcək. Yunus Səfərov bugünkü gün xalqın dilində legendaya çevrilib. Haqqa görə, çar təpəsinə atıb da, deyib, belə də olmaz da, belə də olmaz da. Yatsın, 5 il, 10 il nə yaşı var? Bu hakimiyyət dəyişəndən sonra Yunus Səfərova iş oxuyan prokuror və yaxud
hökm çıxardan hakim sizin dalınız jim-jim eləyəcəyə bax onda. İndi çünki siz heç kimsiz. Aha, hakimsə nə, kişiliyin olsun. Həkim necə Hipokrata and içibsə, indi ki, həkimlər o Hipokrat bədbəxt bilsəydi ki, bu həkimlər belə pul alıb əməliyyat eləyəcək, müalicə eləyəcək. Valla Hipokrat andı içməzlər, eləcə də hakimlər. Abi, mənliyiniz olsun da, sizə zakaz gələn, eləmirəm zakazı da. Bu, bax, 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 bu alma, buna armud necə demək olar? Ay hakim, ay oğraş, ay be qeyrət, ay evində fahişə yığmaq olan hakim. Sən bu almaya armud deyə bilərsən, vəxud banan deyə bilərsən. Ala bir kişiliyimiz olsun, dünyada bu almadır da. Qoy çıxartsınlar. Qoy siz çıxartsınlar. Mən bir hakim tanıyırdım. Sabahi rayonunun xanlar. Deyəcəklər, maksud yerə tərəf keçdiyil, yox. Səhv eləmirəmsə, anası dağlı idi. Atası cənim zonasından ləykəranlı idi. Xanlar, səhv eləmirəm ki, Sabahi rayonun məhkəmənin sədri idi. Onu işdən çıxartdılar. Niyə? O vaxt cəhənin işində mən yalan deyərəmsə hakimlər təsdiq edər. Heydər Əliyev demişdi ki, bu cəhətçiləri sroka göndərməlisən. Mütləq. Amma o hakim xanlar aç bırax eləmişdi. Ona görə onu işdən çıxartdılar. İndi vəkil olmalıdır haradasa. Xanlar Hacıyev olmalıdır. O da Hacıyev xanlar. Bir atası lənkaranlı, anası dağlı. Bəlkə hakimlərin strukturunda onu kimi hakim yox idi ki, Əliyevin göstərişinə protiv getdi. Müxalifətçilərə iş oxumadı. Səhv eləməmsə, Flora ilə, Flora xalq artistimiz, bizim kalifeyimiz, səhv eləməmsə Flora ilə bağlıydı. Mən yaddaşım mənim kompüterdə, kimsə fleşkə gəzdirirsə mənim hər şey beynimdədir. Niyə bu Yunis Səfərovə bu qədər ömrü yoxluyursunuz? Bir kökünü yoxlayın. Bəli, ölən oldu, yaralanan oldu. Bir kökünü yoxlayın. İnsanı necə davadit elədiyin ki, bu vırdı. Biri var, Yunis gəldi, bu Elmar Vəliyevi girdi evinə, razboy elədi, vırdı. Hə, ver ömürlüyü. Girib oğurlamısan da. Biri də var ki, xalqı bəladan qutarmaq üçün vurur. Ay bu prokuror, ay bu hökum oxuyan hakim. Bir kökünü yoxluyun da. Çünki niyə görə? Mədəd Qüliyevin qeydirmə senari əsasında və oğraş var, Karalov. Bəyər dedim, Eldar Həsənov Kəlbəcəri. O savadlı idi, ondan qorxurdular. Qorxurdular ki, o prezident olar. O çox savadlı prokuror idi ya. O Uçaskovli'dən gəldi, oldu baş prokuror. Bax, sən Xanlar Vəliyev. O vaxt onu gözdən salmaq üçün İsa Nəcəfovdan onun arasına girdin. O kitabı bir oxu, özün haqqında da var orada. Bax, sən bu olmuşsan, şərəfsiz. Çıx kişisən, mən bir sujeti deyəcəm. Məni izləyənlər bilərlər. Məhərrəm Əliyevi mən həmişə deyirəm ki, yaxşı adamdır. Onun səhv eləmirəmsə, Allah rəhmət eləsin, qardaşını maşın vurmuşdu. Səhv eləmirəmsə də rəhmətə getmişdi. O vaxt türk vətəndaşı olmalı idi, kamyon idi, nə idi. O vaxt qorad deldə olanda, Adil Əliyev də danaramsa, bütün Maksud Mahmudov yalan deyir. İstəyirlər o kamyon şofini döysünlər, eləsinlər, məhrəm eləmişdi, bu hadisədir. Qətiyyən ondan işiniz olmasın. Və səhv eləmirəmsə, türkü idi ki, mutlu bilirəm, demişdi, işiniz olmasın. Cərməsi nədir? Çünki taxsır qardaşında olmuşdu haradasa. Yenə Allah rəhmət eləsin, haqq dünyasındadır. Bəs sən Xanlar Vəliyev, şərəfsiz. Qardaşın qanutdurub, gülləni də alıb. Bugünkü gün mənim əlimə Ramiz Mehdiyev, bugünkü gün mənim əlimə Eldar Mahmudov, mənim əlimə o oğraş Əli Həsənov düşsəydi, səhv eləmirəmsə, 7 dənə güllə tutur makarda. Mən pamoy hamısının kəlləsindən vurardım. Mən onda mənə mürrik verəcəksən, mən qatiləm. Belə çıxır da sizdə. Bir yoxluyun da, ay hakimlər, ay prokurorlar, kökünü yoxluyun ki, bu cinayətin motivi nədən başladı. Bax, əsas məsələ budur. İnşallah, mən həmin o 12 nəfər yatır gəncə hadisələrində, mən onların analarına səbir diləyirəm. Bunlar onda sizə iş verəcəklər. Bunlardan imdad gözləməyin.
Allah Taala kömək olacaq. İmdadı Allah Taaladan istəyək ki, zaman gələcək bu dövr devriləndən sonra həmin bu adı nədir? Mədəd Quliyevlər, Kanlar Vəliyevlər, Elmar Vəliyevlər, həmin bunlar və bugünkü gün ona hökm oxuyan hakimlər, prokurorlar ki, ömürü iş istəyirlər. Bax, o skamyalarda onlar oturacaqlar. Allah Taala səbir versin. Sağ olun, əzizlər.